gecələr. Bəyaz gecələr, bəyaz gecələr. Qaranquşlar gələndə. Qaranquşlar gələndə, gələndə, gələndə. Gül ki, ürəyim gülsün deyib, qəlblərdə taxt quran Səyyad Əlizadə bir axşamda efirlərdə az-az görünməsinin əsas səbəbini açıqlayacaq. Mütləq baxın, birazdan. Y enséñame ese pasito que no sé, un besito bien suavecito, bebé. Taki taki, taki taki rumba. Whoa, oh, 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 oh. I'm music, I'm flows. Báilame como si fuera la última vez. Y enséñame ese pasito que no sé, un besito bien suavecito, bebé. Taki taki, taki taki, taki taki. Quieres un besito. Aquí. Prende los motores de Kawasaki. En la discota Jenny llegaron los Anonaki. No le pare. Puri sobresale de tu traje. No trajo panticito pa' que el nene no trabaje. Es que yo me sé lo que ella cree que ya se sabe. Cuenta que no quiere, pero me tiene espionaje. El puri sobresale de tu traje. No trajo panticito pa' que el nene no trabaje. Es que yo me sé lo que ella cree que ya se sabe. Cuenta que no quiere, pero me tiene espionaje. Báilame como si fuera la última vez. Xoş gördük əziz dostlar. Bax elə mən istərdim. Bax mən elə istərdim bu alqışlarla Teleməkanın ən karizmatik aparıcısı olan Murad Əzimzadəni dəvət edeyim. Təbii ki sizin alqışlarınızla. Wanna touch it and tease it and squeeze it. With my piggyback is hungry, my nigga, you need to feed it. If the text ain't freaky, I don't wanna read it. Necəsiz? Səsinizə işlək istəyirəm. Xoş gördük həm sizi, həm DJ Roşqanı, həm qızlarımızı, həm də ən əsası efirdən bizi izləyən dəyərli tamaşaçılarımızı. DJ Roşqa ötən həftəyə nisbətdə bugün çox enerjilidir, çox pozitivdir, çox müsbətdir. DJ Roşqanı bir alqışlayaq. Bugün də çox maraqlı, çox fərqli bir axşam izləyəcəksiniz. Maraqlı qonaqlarımız olacaq, amma qonaqlarımızı və verilişimizin gedişatı haqqında informasiya verməzdən əvvəl xatırladım ki, 6566-ya zəng eləyərək rəqəmləri söylüyürsünüz və 6 rəqəmi düz tapdığınız halda, bax bu gözəl avtomobil sizin olur. Bu da son deyil, əgər siz 65-66-ya zəng eləyib 5 ardıcıl rəqəmi, 4 ardıcıl rəqəmi, 3 ardıcıl rəqəmi, 3-2-1 ardıcıl rəqəmi tapsaz, Azərseldən pulsuz danışıq əldə eləyəcəksiniz. Və onu da qeyd eləyim ki, əgər siz 65-66-ya zəng eləyib heç bir rəqəmi düz tapmasaz, heyfislənməyin. Çünki bir axşam, çünki Azərsel sizi hədiyəsiz buraxmayacaq və düz rəqəmləri tapmayan hər bir iştirakçı, hər bir tamaşaçı Azərseldən pulsuz danışıq əldə eləyəcək. Və valla bir həftə elə səbirsizliklə gözləyirəm ki, ona görə çox danışıram. Redaktorum deyir ki, artıq qonaqları dəvət eləmək vaxtıdır. Çoxlarınız onu sevirsiniz. YouTube-da da sözün əsr mənasında partlayış eləyib, səsi də əladır. Qarşılayın, sevimli Şəbnəm Tovuzlu! Və əyləşək. Salamlayıram, axşamınız xeyr olsun deyirəm. Xanımlarımızı, gözəl xanımları salamlayıram. Canım Roşqa, səni salamlayıram və sizi, xalqımızı. Təşəkkür edirəm Şəbnəm. İstəyirəm yeni bir mahnı ilə olacaq. Mahnı gedişatda olacaq, ekskluzivdir. Bəli, ekskluziv, Şəbnəm Tovuzluğun ekskluziv mahnısı bir axşamda birazdan olacaq. Biraz intizarda saxlayaq.
ki, mahnını yaxşı elan eləyək və tamaşaçılar biz intizarda qalsın. Elə gələn kimi dərhal vermək olmaz, biraz gözlətmək lazımdır. Növbəti qonağımız illərdir sənətdədir, səhnədədir. Hər biriniz onu çox sevirsiniz. Dəyərli Səyyad Əlizadə buradadır.
Bravo! Badamı badamı, hey! O bakışlarıyla, hey! Deli edir adamı. Valla bu mahnı illərin nostaljisini, illərin ruhunu özündə saxlayır. Neçə yaş var Səyyət Məmin mahnının? Mən əvvəla istəyirəm bizi izləyən bütün televiziya tamaşaçılarını buradan salamlayam. Studiyada əyləşən tamaşaçılarımı salamlayıram. Verilişin bütün yaradıcı heyətini salamlayıram. Çox sağ olun. Eşq olsun. Və təbrik edirəm. Gözəl bir verilişdir. Çox sağ olun. Mahnının neçə yaşı var? 25 yaşı var. 25 yaşı var. Yəqin ki, modellərimizlə daha böyüdür. Böyük tətbə. Əyləşin Səyyət müəllim. Çox xoş olun. Son dövrlər artıq bir neçə ildir ki, bütün bu səsküylü, necə deyərlər, loru dilərim, güppa güplu mahnıların müəllifi DJ Roşkadır. Alqışlayaq. Şəbnəm xanım, siz də görməyimə çox şadam. Düzdür, yayda bağ mövsümü verilişində görüşə bilmədik. Alınmadı. İnşallah növbəti yay mütləq sizdə çəkəcəyik. Sponsorlar haqqında qısa məlumat verim. Sonra davam eləyəcəyik söhbətimizə. Deməli dostlar, bugündən bir axşamda çox əla sponsorumuz var. Hər bir insana lazımdır bu sponsorumuz. Belə ki, sponsorumuz Müasir Psixologiya Mərkəzidir. 2011-ci ildən Rauf Nəbiyevin rəhbərliyi ilə fəaliyyətə başlayan Müasir Psixologiya Mərkəzi öz prinsiplərinə bugünə qədər sadiq qalır. Müasir Psixologiya Mərkəzi psixoloji konsultasiyalar, lokopedik defektoloji dərslərlə yanaşı, duyu sensor terapiya, nağıl terapiyası, oyun terapiyası, musiqi terapiyası, floor time, binaural terapiya və bu sahələrdə fəaliyyətini genişləndirərək uğurlarını davam elətdirir. Autizm olan, Down sindromlu, hiperaktiv uşaqları bu mərkəzə tam güvənərək apara bilərsiniz. Burada böyüklər üçün də fərdi psixologiya, konsultasiya və ailə terapiyası aparılır. Müasir Psixologiya Mərkəzi, gedin ki, ruhunuz sağlam olsun. Zəngimiz var. Bir alo deyək tamaşaçılara. Alo. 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 Salam əleyküm. Əleyküm əsəlam. Özünüzü təqdim edin zəhmət olmasa. Mən Rauf. Hardan zəhv vurmuşsunuz? Bərdədə. Bərdəyə bir gürültülü alqışlar gəlsin. Rəqəmlər hazırdır mı? Alo. Bəli. Rəqəmləri deyin zəhmət olmasa. 3. 3. Aha, davam edin. 1. 1. 1. Aha. 3, 1 sonra? 4. 4. 6. Bəli. Bir də orada neçə rəqəmi də orada? 2 rəqəm qalıb. Neçə rəqəm? 3, 1, 4, 6 demişsiniz və 2 rəqəminiz qalıb. 2 rəqəm də deməlisiniz. 5. Bir də 2. 2. Avtomobil uduldu mu, udulmadı mı? Reklamlardan sonra biləcəksiniz. Reklamlardan sonra daha da maraqlı olacaq. Reklamlar.
anlarsın içimdeki bu derdi. Pişman olmadın, faydası yok sana. Kaşkı zamanında bileydin değerimi. Çok aktaracaksan benden sonra izlerimi. Tek tenha gecelerde, o sessiz küçelerde indinece sen bensiz yerim görünür mü? Sessiz köşelerde indi nece sen bensiz yerim görünür mü? Tek tenha gecelerde, o sessiz köşelerde indi nece sen bensiz yerim görünür mü? Başınıza geldi mi? Hoşunuza geldi mahnı. Xeyirli olsun, uğurlu olsun. Mahnının adı nədir? Musiqiçisi, yəni bəstəkarı, sözləri kimə məxsusdur? Roşka mahnı səslənən bildim ki, bu Elçinin dəstəxətidir. Həqiqətən doğrudur. Bizim gözəl Elçin dostumuz. Məhərəmov. Elçin Məhərəmov. Bütün sözləri çox gözəl, çox mənalı yazar. Çox böyük ürəyi var Elçinin və bizim ilkinimiz, aranjman ilkin dostumuz var olsunlar. Yəni doğrudan da onlar ikisi bir arada olanda hə yaradılar o şey. Komanda çəkilmədi. Sağ olsunlar. Gürültülü alqışlarla. Bu mahnının müəlliflərini alqışlayaq, salamlayaq. İndi necəsən mənsiz. Mahnının sözləri də çox gözəldir. Necəsiz qızlar? Qeyd edeyim ki, reklamlardan əvvəl Bərdədən zəng eləyən tamaşaçımız üçün avtomobil qazanılmadı, amma bir axşamdan pulsuz danışıq dəqiqələri Bərdəyə yollandı. Yəni, yadımdan çıxmamış xatırladım. Səhəd məhəm, siz niyə, neçə vaxt efirlərdə belə tez-tez görünmürsünüz, biraz uzaq düşmüşsünüz, niyə? Lazım olan yerdə varam. Yəni, hara dəvət edirlərsə, gedirəm ora. Hı. Ancaq elə verilişlər var, Murad, mənim xarakterimə uyğun gəlmir. Yəni, o verilişlərdə mən... Lazımsız yerlər çoxdur mu bugün efir məkanında? Demək olar ki, hə. Ona görə məsələn, biraz... mən mətbəx verilişlərində özümü görmürəm, ona görə getmirəm. Hı. Və bir neçə belə verilişlər var.
Ancaq onu da qeyd edeyim ki, veriliş getmək üçün çox vaxta gedir. Yəni mən çox sıx yaradıcılıqla məşğul olan bir insan olduğum üçün o verilişə baxırsan da, təbii ki, bu cür verilişlər, hansı ki, sevilən verilişlər, ora gedirəm. Xalqın olan verilişlərə gedirsiniz. Bir axşam da xalqın verilişidir və reklamlarda... Bir axşam ATV-də. ATV-də. Səyyad bəy mənə dedi ki, mahnı var ki, bir axşam taksidən, amma bir axşam ATV-də elə daha gözəldir, daha yaxşıdır. Şəbnəm, sizin üçün bir sürprizimiz var. Heç nə deməyim, monitora baxaq zəhmət olmasa. Doğrudan oxşuyur Şəbnəmlə Sibelcan, yoxsa bizə elə gəlir? Yox, oxşar, yəni saç qısa olanda o saç düzümündə oxşuyur. Amma onu qeyd edelim ki, mən onun əksinəyəm ki, Şəbnəm xanım da özünə görə gözəl bir sənətkardır. Mən onu heç kimə bənzətmirəm. Elə Şəbnəm Tovuzudur. Çox sağ olun, düzdür. Səhəm, onu da qeyd edeyim ki, Şəbnəmin səsi işte Sibelcanın səsindən geri qalmır. Hələ müəyyən mənada üstələyir də. Çox sağ olun. Sujeti çox gözəl yığıblar. Təşəkkür edirəm. Amma mənim uşaqlığımın, xəyallarımın xanımı da çox sevmişəm o xanımı. Bilirəm ki, kəsik saç, qısa saç mənə yaraşır. Yəni bu çoxları tərəfindən deyilir. Amma nə xoş ki, niyə də bənzə? Yəni, düzdür, hər bir xanım gözəldir. Bənzədirsiz, çox gözəl. Adam yəni, adam gözəl oxşuyar da. Gözəl bir xanıma bənzədirsiz. Hətta 9 oxşarım var bu arada. Aha. Yəni, hər kəsin şəxsiyyət vərəqəsinin arxasında... O birlər də məşhurdur, yoxsa sadə insan? Bilmirəm. Şəxsiyyət vərəqəsinin arxasında yazdım, 9 oxşarım var. Bəli, mən orada 9, düzdür mü məlim elə bir şey? Yəni, 9 oxşar sadəcə sənəti... İllər öncə məndən üstündür. İnşallah o səviyyə, o sənətə, o təbəqəyə çatarıq. İnşallah. Yəni biz də çalışaraq çatarıq. İnşallah. Çox sağ olun. Sədimə, siz də kimlərəsə bənzədənlər var? Mən elə Səyyəd Ərzadəyəm. Dostlar, bayaqdan anonslarda qeyd olunur ki, daha bir qonağımız var. Söhbət Vüsal Əliyevdən gedir. Vüsal Əliyev son günlər sosial şəbəkələrdə yayılan bir açıqlamasına görə həm qınanılır, həm də dəstəklənir. Həddindən artıq qısqanc olduğu iddia olunan və öz açıqlamaları ilə buna əyani şəkildə sübut eləyən Vüsal Əliyev bir axşamda qonağımızdır. Çatıb yedirsən Aləmi aləmə Qatıb yedirsən Sən məni bir yolu Qatıb yedirsən Yaşaya bilməsən Sən məndən ayrım
kalbimde bir ocak çatıp yedirsen, alemi aleme katıp yedirsen, sen beni bir yolu atıp yedirsen, yaşayabilmesen sen benden ayrı. Benim din, benim sen, benim olarsan, gitmekle özüne benim olarsan, bir evde bir hoşbeğ gelin olarsan, yaşayabilmesen sen benden ayrı. Benim din, benim sen, benim yaşayabilmezsen sen benden ayrı. Ah, yüz küsüp yüz umup barışmış için, kaynayıp iç içe karışmış için, biz bize o kadar alışmış için, yaşayabilmezsen sen benden ayrı. Sen benim anlamam yazılmış yazı, kalbimde sağalmaz sevda yarası. Sen benim ilk eşkim, ilk mehebbetim, yaşayabilmezsen sen benden ayrı. Sen benim anlamam yazılmış yazı, keşkim, hiç mehebbetim, yaşayabilmezsen sen benden ayrı. Benimdin, benimsen, benim olarsan, gitmekle özüne benim olarsan, bir evde bir hoşbeğ gelin olarsan, yaşayabilmezsen sen benden ayrı. Yaşayabilmezsen sen benden ayrı. Benim din, benim sen, benim olarsan, gitmekle özüne benim olarsan, bir evde bir hoşbeğ gelin olarsan, yaşayabilmezsen sen benden ayrı. Yaşayabilmezsen sen benden ayrı. Aliyev! Kalbimi alıp gelmedin, geri gelmedin, geri gelmedin. Aye! Kalbimi alıp gelmedin. Ve bütün gedenlere rağmen yaşayabilen DJ Roşka. Geri gelmedin, geri gelmedin. Hoş gördük Vüsal. Buyurun Seyyed Bey, mikrofonu. Mikrofon var Vüsal'da. Bir su iç görek, yaman boğazın kuruyup. El açıklama vermişsen ki benim de boğazım kuruyardı o açıklamadan sonra. Ne meseleydi, niye bu kadar kıskançsan? İlk önce salamlayıram bütün tamaşaçılarımıza, Azerbaycan halkına salam olsun, Müslümanlarımıza salam olsun. Açıklama, ben 20 ilde açıklamalar veririm. Düzü hiç... Ummazdım ki böyle bir şey olur. Orada gayri-adi de bir şey yoktu. Sadece bu necə deyim, efirdir. Adam başka sözle demek istemiyor. Bir necə nadan tarafından programlanmış, hazırlanmış bir şeydi. Orada sizin kanalımızda bir aparıcı sual verir ki, çok kıskançsınız. Deyirim, bəli.
deyir, hətta qapını bağlayıb gedəcək qədər. Deyirəm ki, yoxucu qısqanslıq deyil, aliyyə inamsızlıqdır. Mən kimi aldığımı yaxşı bilirəm, heç nə gərək yoxdur. Orada o qapını bağlamağa qoyurlar qırağa, bir dənə mən kimi aldığımı yaxşı bilirəm. Təbii ki, bu sözün özü də başa düşən üçün çox gözəl bir sözdür. Bir kişi deyirsə, mən kimi aldığımı yaxşı bilirəm, bundan gözəl nə söz olar ki, onun altından nəsə mənfi bir şey axtarmaq insanlıqdan kənar bir şeydir. Təbii ki, bu sosial şəbəkələrdə də sözüm odur ki, yəni bir maraqlanmalıdırlar, əgər onu bir jurnalist adını daşıyırsə, bir şəbəkədə müzakirə aparırsa, birinci, heç kimin haqqı yoxdur ki, nəinki mənim, heç kimin bir ailəsi haqqında bir müzakirə açsın. Mən ailəm haqqında demişəm, qısqancam, bəli. Sən kimsən ki, saytdə izləyicilərindən soruşsan ki, bu düz deyir, yəni nə deyir? Yəni, Qəbilə danışaq. Buyurun. Vüsal Əliyev məşhur insandır, Anladım. Eləcə də Səyyad müəllim, eləcə də Şəbnəm xanım. Siz məşhur insanlar açıqlama verəndə, bax o sosial şəbəkələrdə insanlar üçün çox maraqlı olur. Yəni ona görə həqiqətən belə açıqlama olmayıbsa, onu şərbəhtanla yayanlar yox, təbii ki, səhv ediblər. Sosial şəbəkələrdə təzələnən mən o videonu göndərdim, onlar necə olub, üzr də istədilər. Amma onların birinci səhvi, yenə də deyirəm, bunu indiyə qədər 20 ildə mənim haqqımda heç kim pis fikir bildirməyib, rəy yazmayıb. Sadəcə bu bir insan tərəfindən ailə qurmağı, paltar almaq kimi dəyişən bir adam var. Gündə biri ilə, gündə biri ilə alıb boşamaq. Tanıyırsınız o adamı? Əlbəttə bilirəm. O elə bilməm. Şov biznesdən yoxsa? Təbii ki. Şov biznesdən. İşlər polisə hazırlanır, vəkil tərəfindən məhkəməyə hazırlanır. Mən sadəcə onu bildirmək istəyirəm ki, bu sosial şəbəkədə saytlar qurub 300 yarım milyon izləyicisi olanlar Bir məntiqlə fikirləşməlidir ki, mən bir 20 il əziyyət çəkmiş adam haqqında məlumat verirəm. Biz eyni şəhərdə yaşayırıq. Bir alo deyərəm, Vüsal müəllim, direktinə nə qədər yazıram ki, bir mənlə əlaqə saxla, səhv məlumat, məni oxumur. Amma yazır, başqa bir saytdan yazdırıram ki, video var, paylaşa bilərsiniz, tez ona cavab verirlər. Elə ora gəlirəm, heç kim açıqlama verməyib, sözü düzdür. Açıqlama almayıb sizdən heç kim? Yox. Buyur. Mən, bilirsiniz, peşəkar jurnalistlərimi çoxdur. Xətirini istədiklərim də çoxdur. Vüsal müəllim düz dediyi odur ki, yəni bir sözü bizə sualı verirlər, o sözün içərisində 5-10 cümlə olur. O cümlədən hansı onlara sərf edirsə, hansı onlara kütlə oxucu qazandırırsa, o iki səhifə, o iki sətri orada başlığa vururlar. Amma o düz o düzgün deyil. Siz neqativləri niyə danışırsınız? Yox, neqativ danışmaq. Bu insan deyib ki, deyirəm ki, mən kimi aldığımı yaxşı bilirəm. Bundan gözəl söz nə ola bilər ki? Doğru. Yazmaq düzgün. Amma onun altından başqa şey, yəni bilir ona görə Mən orada oxudum ki, yazılıb ki, xanımımı eyvana belə qoymuram, qapını bağlayıram, pərdə belə açılmır. Qulaq asın bir kəlmə söz. Bunlar hamısı yalandır, düzdürmü? Qulaq asın bir kəlmə söz deyirəm. Bax biz ailəlikcə İstanbulda yaşayıram. Çox üzr istəyirəm. Mənim uşağımın biri İstanbulda anadan olub. 5 yaşı Piterdə olubdur. Kiçik toyu Moskvada olubdur. Biz ailəyət hər yerdə gedirik. O evdə olan bir məzəli söhbətlərdir də. Məsəl üçün deyirdi, həkim deyir, uşağı hava almalı demişəm, amma balkonda da əminə var. Biz onu zarafat yana danışmışıq. Yoxsa uşaq da anası ilə getməlidir, aparıram. Ora getmə, bacısı ilə getməlidir, aparıram. Gəzmək gedir. Başqa da hara gedəcək ki? İkincisi də yenə deyirəm, bu mənim şəxsi ailə bir dövlətdir. Mən də onun başçısıyam. Mən istəyirəm buraxaram, sən kimsən ki, saytda izləyicindən soruşarsan ki, Vüsal bunu düz eləyir ya düz eləmir? Bu bilərəkdən yayılıb. Onu əlbət deyirəm, 20 ildə mənim haqqımda nə desəm də bir kəlmə artıq söz işlədilməkdir. Bu necə seçilib, yazılıb, oraya atılmışdır. Reklamlardan sonra biləcəyik ki, Vüsala bu oyunu oynayan kimdir? Bir axşam mütləq izləyin. Mən sənin üçün bir röyayam Röyalara
sən batasan, rüyalara sən batasan, ey bəlkə gülüm rüyalarda, dərdi gəmi unudasan, dərdi gəmi unudasan. Ey bahar yurda gələndə, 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 lalə bitər çəməndə, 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 görüşəri səninlə, səninlə. Səyyad Əlizadədən dillərin mahnısıdır. Olduqca həlim, ruha oxşayan, nə xoş təsir bağışlayan mahnıdır. Mənim üçün nostalji hisslər bəxş edirsiniz mahnılara səgədə. 2005-ci ildə bu lentə alınıb. Sözləri Dilafuruz Hüseyin qızının musiqisi Hikmət Aslanovundur. Hər kəsin salamlayıram buradan. Bunun klipi də yadımdadır. Biraz hint çalarları filan da var idi. Yox, hint çalarları. Sırf Azərbaycan. Səyyad müəllimin də Vüsalla yarımçıq qalan söhbətimizlə bağlı açıqlaması olacaq. Və qeyd edeyim ki, 65-66-ya zəng eləyirsiniz. Yeni xəbər gəldi. Beləliklə, 4 rəqəmi, 4 ardıcıl rəqəmi tapan
tamaşaçı Murad Boz'un Bakı konsertinə bizdən bilet qazanacaq və Murad Boz'un özü ilə şəxsən görüşəcək. Roşka, sən də o konsertdəsən yoxsa? Konsertdə qonaq kimi olacam. Hə, qonaq kimi. İzləməyə gələcəm ancaq. Kimlə gəlirsən? Nə görək, yəqin ki Cavidlə gələcəm. Gedə bilərəm səndən. Problem deyil. Cavid aparıcıdır. Cavid də indi orada olacaq da. Bəli. Dəvət edən Cavidlə yəni. Bütün dostlarımız ordadır. Cavid mənə də dəvətnamə zəhmət olmasa həll edərsə. Misal orada qalmışdıq ki, mən bir son bir kəlmə demək istəyirəm o haqqda, bu söhbət də bağlansın. Bağlansın deyəndə dediyim kimi polisə məhkəməyə verilib. Orada çox Instagram səhifəsi yenidən açılıb orada pis kommentlər yazmaq üçün. Hı-hı. O dediyim kimi də bu təşkil olunmuş bir işdir. Sadəcə mən bunu izah eləmək istəyirəm ki, qısqanclıq, inamsızlıq demək deyil. Sevdiyim birini bütün pisliklərdən qorumaqdır. Hı-hı. Mənim aləmdə qısqanc, əlbəttə ki, kim yəni, bildiyi bir pis hərəkət eləyək ki, qısqanclıq onu qorumaq deməkdir. Yoxsa hə, qısqanıram, heç yerə qoymuram, gic-gic fikirlər. Yəni, bunu demək istəyirəm, bir də dediyim kimi, o sosial şəbəkələri işlədənlər, o çox izləyicilər olanlar, tanınmışlar haqqında, ümumiyyətlə, heç kim haqqında tanınmışlar da əsas nəzər almaq lazım ki, bunlar illərlə əziyyət çəkib. Mənim, üzr istəyirəm, 4 uşağım var, 20 ildə mən, sağ olun, yerişimə, duruşuma, gülüşümə, oturum. Hamısına fikir vermişəm ki, onları utandıracaq bir hərəkət eləməyim, valideynlərimi utandıracaq bir hərəkət eləməyim, geyimimə, hər şeyimə fikir vermişəm. İndi bir özünü bilməzin hazırladığı bir şeylə oturub məni müzakirə eləmək. Yəni bu ən azından günahdır, günah. Davam eləyəcəyik. Davam eləyəcəyik. Şəbinə xanım, zəhmət olmasa bir alo deyin tamaşaçımıza. Alo. Bəli. Alo. Bəli. Mənə də Şəbinə xanım alo desə mən də belə sevinəcək cavab verərəm. Düzdürmü? Alo. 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 Biz də sizi eşidirik. Şəbnəm xanım, salamlayın. Salam, axşamınız xeyir. Buyurun. Mən Şəmkirdənəm, Şəmkir. Gör, ürək necə də düzdür. Çox gözəl. Gəncəbasar da onasına. Bir alqışlar. Baxırsınızmı bir axşama? Hal-hazırda efirdən izləyirsiniz. Mən Şəmkirdənəm. Bildim, Şəmkirdənsiniz. Mən də Şəmkirdənəm, əla. İzləyirsinizmi? Yerəbaş kəndi... Adınızı deyin zəhmət olmasa. Adım Qurbanov Xalid. Xalid bəy, alqışlayırıq, salamlayırıq. Və rəqəmləri deyin zəhmət olmasa. Baxırsınızmı bizə? Dayan, rəqəmləri deməyin. Hə, nömrəni deyin mi? Bizə baxırsınızsa deyin. Bir. Bir. Bəli, bəli, bəli. Hə, deyin, rəqəmləri deyin. Bir. Aha. Davam eləyin. Altı. Aha. Gən altı. Aha. Üçü qaldı. Üç. Aha. Doqquz. Aha. Yedi. Təşəkkür eləyirik. Zəhmət olmasa, Elnarə səsləndir. Bir, altı, altı, üç, doqquz, yedi. Qoşuna gəldi rəqəmlər. Elnarə deyir, 7 rəqəmi xoşuma gəlmədi. Və elə buna görə də avtomobil çox təəssüf ki, udulmadı. Amma danışıq dəqiqələri bizdən Gəncəbasara, Şəmkirə göndərildi. Səhəd məhəm, siz də bayaq qeyd elədiniz ki, sosial şəbəkələrdə İraq evdən işlə sizi öldürmüşdülər. Mən Vüsalı başa düşürəm, çünki Vüsal düz deyir. Bizim bütün sahələrdə qeyri-profesional insanlar var. Hı. Yəni, daha çox bu jurnalistika sahəsindədir. Bəli, mən maşınla yol gedirəm, yağış da yağır. Bir də gördüm, zəng gəldi. Zöhrə elə, indi bizə də zəng gəlib. Gəlin, bir alo deyin elə. Alo. Bəli. Axşamınız xeyir olsun, eşdirik sizi, adınızı deyin. Axşamınız xeyir olsun. Xoş gördük sizi. Özünüzü təqdim eləyin. Alo. Kimdir bizlə danışan? Alo. Eşirəm. Özünüzü təqdim edin zəhmət olmasa. Axsarayından Abdərov Rauf. Rauf bəy, alqışlayırıq. Rəqəmlər hazırsa deyin. 3. 3. Aha. 5.
5. Aha. 46. 46. 46 yoxdur, 9'a gedərdi. 4. 3, 5, 4. Aha. 6. 6. 3, 5, 4, 6. Sonra? 2, 1. 2, 1. Bugün qızlarımızın geyimləri də xüsusidir. Elə bil Braziliyadan gəliblər. Zəhmət olsa səsləndir. 3, 5, 4, 6, 2, 1. Avtomobil udulmadı, amma danışıq dəqiqələri bizdən Abşerona, Xalid bəyə getdi. Buyurun, sizə zəng gəlirdi. Baxdım ki, Zöhrə xanım Abdullayeva, buradan salamlayıram mən onu. Mənim səs, mən alo deyən kimi o başladı ağlamağa. Dedim, nə olur Zöhrə xanım? Deyir ki, Allah şükür, səsin sosial şəbəkələrdə yazmaq ki, Səyyəd Əlizadə avtomobil qəzasında dünyasını dəyişib. Bilirsiniz, sonra mən o jurnalistə zəng elədim. Deyirəm ki, sən, deyir ki, mən belə eşitdim. Dedim, mənim telefonum var. Zəng elə, bir soruş gör bu, düzdür ya. Bəs mənim doğmalarım, məni sevənlər, niyə siz insanları... Hə, o qədər, yəni həyəcanlı. Mikrofona zəhmət olsa Şəbnəm. Dəfələrlə belə şeylər olur. Haqsız eşitmək istəyir. Deməli, 3 dəfə belə şey olub, Murad bəy. 3 dəfə. Deməli, bir dəfə 98-ci ilə Sankt-Peterburqdan mənim bir dostum var, Feyzə ağayı, buradan salamlayıram. Salam, o da zəng eləyib mənə, deyir ki, belə bir şey eşitmişəm, dedim, yox. Yəni, düz, mən başa düşürəm qardaşımızı, gərək bütün bu məlumatlar araşdırılsın. Sonra bu barədə yazılsın. Yalvarmayın, adı aram qoymayın, qohum axtarmayın, onu axtarmayın ki. İnformasiya dəqiqləşməmiş, onu yaymaq düz deyil. İnformasiyanı dəqiqləşdirmədən yayanda qeyd olunmalıdır ki, dəqiqləşdirilir, araşdırılır və s. Ailə haqqında və yaxud da məndən biri kimsə soruşub, mən də cavab vermişim. Sən kimsən, izləyicilərindən onu müzakirə edirsən. Geyimimdən danış, mahnımdan danış, özümdən danış, ailəm haqqında heç kimsə məndən böyüdür hər ikisi, hər ikisinə hörmətim böyüdür. Çox sağ olsunlar. Amma bu jurnalistlərimiz var. Yəni, mən peşəkar jurnalistlərimizdən də bilirəm ki, deyirlər ki, Şəbnəm xanım, siz artıq bilmirsiniz. Yəni, bizlər də artıq çirgimişik, yəni biz də bezmişik ki, hər gələn evdə öz üçün sayt açır, hər başı çıxan, cavan uşaqlardır, 20 yaş, 15 yaş, bu adını qoyur jurnalist, sayt qoyur, səhifə qoyur. Bilirsən, müğənninin girir, şəxsiyyətini təqqir eləmək düzgün deyil. Bizim insanlar elə bilirlər ki, elə bu sosial şəbəkə yaranıb nə üçün? Elə onu təqqir etmək üçün yaranıb. Xeyr, bir baxın xaricdə, bir baxın, görün başqa dünya ulduzlarına, onlara təqqir varmı? Tənqid edə bilərlər. Amma ancaq bizdədir, kommentlərdə yaxın keçmişdə təqqir. Sizin də bir videonuz yayılmışdı, siz özünüz çəkmişdiniz, emosional olaraq kövrələrək, göz yaşı axıdaraq deyirdiniz ki, şəxsiyyətimdən əl çəkin. Yox, bilirsiniz, müğənninin şəxsiyyəti, kənardakı insanın nəyinə lazımdır? Bir çön öz arxana, öz həyatına bax, sonra müğənninin mahnısından maraqlan, onun nə giyindi, qiyiminə de pis ki, bəyənməyə bilərsən, pis fikrin ola bilər. Amma sənin nə ixtiyarın var ki, sən lap pisdir, lap yaxşıdır. Sənin nə ixtiyarın var? Deməli, bir axşamda, buyurun. Belə bir şey olur ki, Vüsal müəllim kimi lap artıq insan çilədən çıxanda deyirlər, araşdırır, bu telefon hamısı əldədir. Elə onun adresi ilə tapılır, yalvardır və cəzalandırılır. Şəbnəm xanımın açıqlamaları, alovlu açıqlamaları davam edəcək amma reklamlardan sonra. Hain fələk gönül heç qatlanmıyor Canım dedikləri səni unutub aramıyor Göz görməsə hain fələk gönül heç qatlanmıyor Canım dedikləri səni unutub aramıyor Gələn vurdu, gidən vurdu Həsrət qalbimə doldu, bir yar vardı o
gecələr gönül hiç katlanmıyor. Canım dedikleri seni umutu var aramıyor. Göz görmese hayır felek gönül hiç katlanmıyor. Canım dedikleri seni unutu var aramıyor. Gelen vurdu giden vurdu hasret kalbime doldu. Bir yar vardı o unuttu anam aradı durdu. Acım bekledi durdu. Gelen vurdu giden vurdu hasret kalbime doldu. Bir yar vardı o unuttu anam aradı durdu. Acım bekledi durdu. Dayan yüreğim dayan. Zəngdən sonra bu mahnı haqqında danışacağıq. Alo. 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 Alo, siz artıq birbaşa yayımdasınız. Alo. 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 Deyəsən xətt alınmadı. Bağlantı. Bağlantı alınmadı deyəsən, amma 65-66-dan pulsuz danışıq dəqiqələri bu alınmayan, zəngi alınmayan tamaşaçıya göndərildi. Bu mahnı haqqında nəsə demək istəyirsən, buyurdu. Bu mahnı haqqında qısaca bir şey demək istəyirəm ki, bu türkmansıdır. Dayan sözü bizdə dur demək deyil də, onları yəni davam et, səbr et deməkdir. Bu mahnı oxumaqla mən istəyirəm ki, bu zindanda olub gün sayan qardaşlarımıza ərmağan olsun. Vətənin keşiyində olub gün sayan qardaşlarımıza ərmağan olsun. Allah hamısının kömək olsun. Allah bütün məhkumların qapısını açsın və əskərlərimiz də sağ salamat evlərinə geri dönsün. Mən də bu yaxınlarda elə əmoğlumu Naxçıvana siz tərəfə hərbi xidmətə yola salmışam. Mən həmişə ona baş çəkə bilərəm. Vallahi çox sağ olun. Həqiqətən də əskər qardaş olmaq, əskər ailəsi olmaq çox çətindir. Eyni zamanda məhkumların da qapısı açıq olsun. İnşallah. Çox çətindir, amma eyni zamanda da şərəfli və qürurludur. Məğrur hissi verir insana. Buyursun. Alqışlar Məhmədi. Hüsan Aliyev və Məhməd Aliyev. İllər öncə Vüsalın konsertinə olan bu videonu izlədik və bu anda studiyamıza gələn var. Gəlsin. Şimdi beni beğenmez olmuş. Öpüşüb görüşürsünüz. Əla, amma tamaşaçılar bilmir niyə öpüşüb görüşürsünüz. Gəl yanıma, gəl yanıma, gəl yanıma. Vüsal, sən də gəl. Hə, bu oğlan kimdir? Özün açıqlama ver.
kameralara karşı çönün, danışın. Ben danışayım. Siz danışın, sonra da... Gördüyümüz video 2001-ci ildə Şəhriyar adlı Mədəniyyət Sarayında mənim solo konsertimdəndir. Orada Məhəmmədin 3 yaşı var. Hətta konsert zamanı piyanonun üstündə yatmışdı. Ona söz verəndə yuxudan oyatdıq, gəldi. Şükürlər olsun Allahın böyüklüyünə ki, bugün böyüyüb. Oğlundur. 14 yaşı var, indi 3-cü kursda oxuyur. Ay, Allah hamıya balasından xeyir versin, olmayanlara da nəsib olsun inşallah. Adın nədir qardaş, zəhmət olmasa? Məhəmməd. Psixoloq olacaqsan universitet bitirəndən sonra. Uğurlar arzuluyuruq. İnşallah gələcəkdə sən də müasir psixologiya mərkəzində bir psixoloq kimi fəaliyyət edə bilərsən. Vüsal, əylər. Buyur, buyur əzizim, buyur. Mikrofon var. Onu demək istəyirəm ki, mən 2 gün bundan qabaq mən Naxçıvanda olanda bir yerdə görüşmüşdük, amma təzədən bizi görüşdürdüyünüz üçün ATV kanalından sizə təşəkkür edirəm. Sağ olun. Biz sizə təşəkkür edirik. Əyləş. Və vaxtımız vaxtımız çox azdır. Dərhal qutuları açaq. Zəhmət olmasa başlayın Nara. Birinci qutumuzdakı rəqəm. Bir 7 8 7 ardıcıl rəqəmini tapsaydınız avtomobil sizin olacaqdı, amma üzülməyin. Bir axşamdan pulsuz danışıq dəqiqələri və Murad Boz'un konsertinə dəvətnamə qazananlar da olacaq. Bugünə təşəkkürlərim var qızlarımızın bu gözəl geyimlərinə görə. Las Vegas'a təşəkkür edirəm. Yalnız 15 gün Las Vegas mağazalar şəbəkəsində seçilmiş məhsullara 30%, 40%, 50% endirim kampaniyasına start verildi. Ekonom taksiyə təşəkkür edirik. Yulduz 91-11 veriliş bitəndən sonra bu gözəl xanımları məhz ekonom taksinin maşınları evlərinə aparacaqlar. Axçıçayıma təşəkkür edirəm. Axçıçayıma təşəkkür edirəm bu gözəl güllərə görə. Nəticələri de Zümrüt Zəhmət olmasa. Aha. Nəticələrimiz də belədir. 6 nəfər 3 ardıcıl rəqəm tapdı. 33 nəfər 2 ardıcıl rəqəm tapdı. 121 nəfər 1 rəqəm taparaq bizdən danışıq dəqiqələri qazandı. Fotoqrafımız Vüsala təşəkkür edirəm. Saçıma görə ustayışına təşəkkür edirəm. Bakanov qəsəbəsindən Ülfər salonunda çalışır. Geyimimə görə Bagiya minnətdaram və Şəbinəm Tovuzlu mahnısı ilə verilişimizi yekunlaşdırırıq. Sen de bir gün gideceksin.
gün